Ukrayna silahlı qüvvələri ikinci gündür ki, Rusiya sərhəd rayonlarını tanklardan atəşə tutur. Missiya AZ Rusiya mətbuatına istinadən xəbər verir ki, əvvəlcə Belqorod, sonra isə Bryansk vilayətləri hücuma məruz qalıb. Oktyabrın 30-unda Ukrayna hərbiçiləri Belqorod vilayətinə Sovet T-64 tankından atəş açıb. Zərbələr Xarkov vilayəti istiqamətindən endirilib. Rusiyanın Ukrayna ilə həmsərhəd bölgəsinin hakimiyyət orqanları Ukrayna silahlı qüvvələrinin tank hücumunu şərh etməyiblər. Oktyabrın 31-i səhər saatlarında Ukrayna ilə sərhəddən 1 kilometr aralıda yerləşən Suluchevsk qəsəbəsi tank atəşinə məruz qalıb. Orada 125 mm-lik mərmilərin 2 atışı qeydə alınıb. Sonra Bryansk vilayətinin Starodobski rayonunun daha 2 kəndi Lamakovka və Kurkovici tank hücumuna məruz qalıb. Yaşayış məntəqəsində 125 mm-lik mərmilərin 2 atışı qeydə alınıb. Tankların atəş açması nəticəsində yerli sakinlər evlərini tərk etmək məcburiyyətində qalıblar. Nurlan Əhmədova, Həsən Əsədov, Missiya TV.